Bu yüz günü biz səbirsizliklə gözləyirdik. Bilirdik ki, bu gün uzaqda deyil, yaxındadır. Ona görə ki, bizim inandığımız Allahımız bizim Respublika hər şey bəxş elədiyi kimi, heylə də bir prezident bəxş eləyib. Ona görə ki, o prezident kimi bir neçə dildə danışmağı bacaran, mən elə fikirləşirəm, başqa prezident yoxdur. O nə deyirsə, gecə tezi həll eləyir öz gücü ilə. Həminki gündə gəldi, çıxdı, çox sevinirik, sevincimizin həddi yoxdur. Sülh yolu ilə gəlsəydi, onlara da xeyir idi, bizə də xeyir idi. Nə onlardan itki gedərdi, nə bizdən gedərdi. Ancaq onlar yenə də o yaltaqlıqlarından, onu bu nayıqların qucaqlamağıyla, onları müxtəlif yollarla özlərinə haqq qazandırırlar. Amma bu səfərkində haqqı qazanmaq mümkün deyil. Biz burada qazandıq. Mən biraz bundan qabaq televizorada baxanda gördüm ki, onları bütün dövlətlər qınayır ki, siz düz hərəkət eləməmişsiniz. Ona görə də Allah prezidentimizə uzun ömür, can sağlığı versin. O tək deyil, onun arxasında milyonlar var. Mən bir Zəngilan vətəndaşı olaraq bütün Zəngilan cəmaatına, Azərbaycan Respublikasının əhalisinə, hamısına göz aydınlığı verirəm. Bizim 30 illik həsrətimizə son qoyuldu. Rəşadətli ordumuz bizim bu 30 illik həsrətimizin son qoyulmasında böyük cüzayət göstərdi. Mən öz ordumuzun qarşısında baş əyirəm və ordumuzun başında olan möhtərəm prezidentimizin qarşısında baş əyirəm. Allah ona ömür versin və mən bildirmək istəyirəm ki, bir qazi kimi, müharibə veteranı kimi hər zaman prezidentimizin fərmanını gözləyirik. Yeri gəlsə canla başla Qarabağda döyüşməyə hazırıq. Mən də bir Zəngilanlı kimi fərq eləyirəm ki, bizim torpaqlarımız azad oldu, sevincimizin hər düydürdüyü yoxdur. Çox sağ olsun cənab prezidentimiz, sağ olsun ordumuz, həmişə var olsun. Mən də bir Zəngilanlı kimi çox sevinirəm. İnan ki, eşidəndən bir gecə səhərəcən yatmamışam. Allah haqqı, 27 ildir o Zəngilan həsrəti bizim ürəyimizi ağrıdırdı. Görəndə, televizorda görəndə, cənab prezidentin çıxışını görəndə, otduğum yerdə ilə gözümdən yaş döküldü, çox həsrət çəkdi. Sevincimizin həddi tutu yoxdur, çox sevinirik, sağ olsun prezidentimiz. Mən birinci növbədə bütün Zəngilanları, Zəngilan sakin olduğuma görə, Zəngilan 27 illik həsrətinə son qoyulduğuna görə bütün Zəngilanları təbrik edirəm. Sevincimizin həddi hüdudu yoxdur. Çünki bu günü biz prezidentimizdən, Ali Başkomandan gözləyirdik. Allah ona can sağlığı versin, Allah ordumuza qüvvə versin ki, bizi bu həsrətdən qurtardı. Doğrudan indiyə qədər istər evdə, ailədə, istər qonşuda və dövlətlər arasında alnımız açıq deyildi. Bu gün alnı açıq, üzü gülərik, sevinirik. İnşallah ki, o torpaqlara prezidentimizin köməkliyi ilə, dövlətimizin köməkliyi ilə ondan da yaxşı şərait qurular, köçərik öz yerdimizə, yurdumuza. Artıq qaçqın adı üstümüzdən götürürlər. Doğrudan 27 ildir əziyyətlər çəksək də dövlətimiz qayğımıza qaldı. Sağ olsun dövlətimiz, dövlətimizin başçıları. Allah ordumuza qüvvə versin. Allah bu Azərbaycan xalqın özü xətadan, qəzadan hifz eləsin. Allah mənfur düşmənlərimizə nəhlət eləsin ki, bizə bu həsrəti yaşatdı, bu zülümləri verdi. Ancaq Allahın köməkliyi ilə, dövlətin köməkliyi ilə inşallah ki, o torpaqlara gedib qədəm qoyacaq, dədə-baba qəbirlərimizi ziyarət eləyəcək. Mən bir daha Azərbaycan xalqın öz adımdan, ailəm adımdan təbrik eləyirəm. Hamıya sevinc arz eləyirəm. Mən sevindiyim qədər elə istəyirəm ki, hamı sevinir. Zəngilan rayonu Genli kəndindənəm. Prezidentimiz də Allah ömür versin. Ot həmişə bala, kök səbətdir, bunu bilin. Bir otun kökü, əgər varsa o ki, o ot hökmən bitməlidir, o inkişaf eləməlidir. Prezidentimiz öz kökün üstündədir. O kökün üstündəki olan adamdan da belə şey gözləmiyorlar həmişə. Zəngilan rayonun cəmatının hamısını, məcbur köşkünlərin hamısının adından bir daha prezidentimizi təbrik edirəm. Bir də mən bir şey üçün sevinirəm. Allaha çox şükür olsun. Mən fikirləşirəm ki, artıq da biz məcburi köşkün yox. Yerli vətəndaş kimi sayırıq. Biz bu günləri burada yerli vətəndaş kimi sayırıq. Yəni, bu Zəngilanın işğalı ki qutardı, o məcburi köşkünlük bizim üstümüzdən götürüldü. Mən də Zəngilan rayonunun Qaradərə kəndindən bir məcburi köçkün kimi
öz ailem adından, bütün Azerbaycan halkı adından hörmətli prezidentimizi, Ali Başkan komandamızı, ordumuzu, ölkəmizi təbrik edirəm. Allah prezidentimizə, ordumuza uzun ömür versin, can sağlığı versin. 27 ildir biz burada məcburi köçkün kimi yaşamışıq. Prezidentimiz həmişə bizim xalqımızın yanındadır. Mən şəhidlərin qarşısında baş əyirəm, onların ailələrinə başsağlığı diləyirəm. Yaralılarımız var, yaralılarımıza Allahdan şəfa diləyirəm. Hər gün, hər gecə duamız ordumuzun andı, xalqımızın andı. İti qovan kimi buradan qovmalıyıq, bu Azərbaycandan qovmalıyıq. Yaşasın prezidentimiz, erməni xalqına ar olsun, lənət olsun ki, elənçi Gəncə şəhərində dinc əhalini qətlə yetirir, hansı ki gücü çatmır, Paşinyan özünü qoyub axmaqlığa, elənçi hərəkətlər eləyir, ar olsun Paşinyana, yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan xalqının prezidenti, Erdoğan yaşasın, Türkiyə yaşasın, Əfqanistan, Pakistan yaşasın, bütün Türk dünyası yaşasın, Allah hamısının köməyi olsun. Bizim prezidentimiz də içərisində, prezidentimizin həmişə arxasındayıq, həmişə sözünün üstündədir prezidentimiz. Biz də bir müsəlləf əsker kimi prezidentimizin arxasındayıq. Nə vaxt istəsə hazırıq döyüşə erməni mənfurlarını prezident demişkən iti qovan kimi qovub ölkəmizdən, yerimizdən, yurdumuzdan çıxardaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.